Naxçıvan Muxtar Respublikası ali məclisimiz keçmiş sədri Vəsil Talıbovun adı ətrafında yaranmış ajitasiya stəngimək bilmir. Vəsil Talıbov vəzifədən gedəndən sonra da onun personasına maraq azalmayıb. Yeni sabah.az xəbər verir ki, ən müxtelif mənbələr Talıbovla bağlı cəmiyyətə həvəslə məlumatlar sızdırır. Yalan xəbərlər Vəsil Talıbovun və oğlanların gündəndən düşməsinə imkan vermir. Yeni sabah keçmiş sədrlə bağlı maraqlı məlumat hazırladı. Talıbovlara yaxın şəxslərdən birinin saytımıza bildirdiyinə görə, sözgedən ailə Londondakı dəbdəbəli villasını satışa çıxarıb. Bu məqsədlə Böyük Britaniyada əmlak satışı ilə məşğul olan tanınmış şirkətlərdən biri ilə müqavilə imzalayıb. Mənbə deyir ki, Vasit Talıbovun Londondakı villası 40 milyon funt sterlinqə başa gəlsə də, daha ucuz qiymətə satışa çıxarılıb. Məlumatlı şəxs Talıbovların Bakı və Naxçıvandakı villalarını da satmağa hazırlaşdıqlarını deyib.